На одного азербайджанца напало несколько армян. Мы можем точно так же сделать со всеми с вами. Но мы вас в последний раз предупреждаем о том, чтобы не было больше такого. Вот точно так же мы можем собраться, вот наши мои все братья, можем точно так же поехать в любой другой торговый центр, где держат армяне, можем на них напасть и сделать с ними все, что угодно. Но мы вас в последний раз предупреждаем, чтобы больше такого не было. Иначе это ничем хорошим не закончится для вас. Это вот последнее ваше, наше предупреждение для вас. Хочу сказать армянам, которые сняли это видео, где избивают наших земляков. За это будет 100% ответ за наших земляков. Мы будем мстить. Иншаллах. Иншаллах. Vatan bölünmez. Kardeşim bayrağı tutmayın. Şehitler ölmez. Vatan bölünmez. Şehitler ölmez. Bir daha Azerbaycanlılardan, Amerika'da, Avrupa'da yaşayan kardeşlerimizden, milletlerimizden xahiş edirəm ki, beraber olun, birleşin. Belə imkan vermeyin bizi zayıf görüp bu alçaqlar əssinlər, vursunlar, təkləməsinlər. Bir yerdə olun, qorxmayın, çıxın qabağı. Bəsdir onlara qarşı zəiflik göstərdi. Bəli. Gücümüzü göstərməli. Gücümüzü göstərməli hər zaman. Azərbaycan son. Ölən şəhidlərimizə Allahdan rəhmət diləyirik. Amin. Ailələrinə səbir diləyirik. Amin. Ölülərimizin, şəhidlərimizin, qəhrəmanlarımızın qanı yerdə qalmayacaq. İnşallah. Onların bu çaqqalca hərəkətlərinə qarşı Bozqurdun işarəsini göstərib onları əzəcəyik. İnşallah. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Bir tərəfdən bütün dünya Azərbaycanlılarını salamlayırıq. Biz burada həmrəyik. Həmişə bir yerdəyik. Bu günlərində baxdıq videolara, görüntülərə, hamımıza təsir elədi. Biz bir yerdə olduğumuzu göstəririk. Bütün Rusiyada, Ukraynada, Avropada, Amerikada, dünya arasında Azərbaycanın özündə ən əsas. Yaşayan bütün Azərbaycanlılar hamısı əl-ələ tutmalıdır. Hamısı bir yumruq olmalıdır. Bütün hər yerdə göstərməliyik ki, biz birik. Bir dən Azərbaycanın, bir Azərbaycanlının burnu qanasa, bir erməninin nəsli kəsilməlidir. Bir yolu milyon dənə. Yəni ki, biz bunu hər yerdə göstərməliyik. Tək lider yox. Biz Piter şəhərində buna hazırıq. Sankt-Peterburqdan xəbərdarlıq elədik. Bütün dünyaya. Bu addımı Rusiyanın başqa şəhərlərindən də gözləyirik. Birlik bərabər. İnşallah. Ölməz. Vətən ölməz. Şəhidlər ölməz. Vətən ölməz. Şəhidlər ölməz. Vətən ölməz. Şəhidlər ölməz. Vətən ölməz.